ayını qalacağam o evimdə, iki mərtəbəmdə. Xeyr, mən də o evimdən, istəyimdən ayrılacağam, ayrı düşəcəyəm. وَعَمَلْ مَوْشِئِ فَاِنَّكَ مُلَاقِيهِ Nə şey edirsən etkinən, o şeydən sən üzləşəcəksən. Hətta var ayədə ki, hər kim bir zərrə qədər yaxşı əməl etsə, onun mükafatını görəcək. Hər kim bir zərrə qədər pis əməl etsə, şər əməl etsə, onun cəzasını görəcək. Görək Allah Taala nə qudrət verib, nə əzəmət verib bu insanlara, nə güc verib bu insanlara, məxsusən mömin şəxsləri ki, ayədə oxudum. اِنَّ اللّٰهَ اِشْتَرَى مِنَ الْمُؤْمِنِينَ اَنْفِسَهُمْ وَاَنْبَالَهُمْ Allah tebareş ve ta'ala deyir, mən alıram. Yani süs satın, mən alıram Allah deyir. Neyi? Malımızı, canımızı alıram. بِاَنَّ لَهُمُ الْجَنَّةِ Onun makamında, sünsünde var evesinde, sünsün cennet var, behiş var. يُقَاتِلُونَ ف۪ي سَب۪يلِ اللّٰهِ Allah yolunda, Allah'a xatir cihad edin, ölün və öldürülün və mən ufa vədən əleyhi haqqa fit tevrat vəl incil vəl qur'an. Demək, Allah Teala'nın vədi, verdiyi vəd haqqıdır, sabittir, yazılıbdır Qur'an'da, Tevrat'da və incildə. Demək, Allah Teala alır bizdən. İndi görək, Əli Əleyhisselamın gözəl kəlamlarının birisində nə var? Sərf eləmirəm, 87-88-ci xutbələrinin birisində olmalıdır ki, çox boyun çəkənlər, çox qulu qüvvəlilərə Allah Teala möhlət verir onlara. Çox əzəmətli şəxslər ki var, qolları qüvvəlidir, hakimiyyətləri möhkəmdir, Allah onlara möhlət verir. Biraz onların asayişi, işləri düzələndən sonra ruzigarın səhvəsindən onları məhv edir. Necə ki, Allah Teala Ad qovmini, Səmud qovmini bir az onları asayiş verdilər. Bir az Allah Teala onları qüvvələndirdi. Onlar dedilər, bizdən daha qüvvəli bir şey yoxdur. Odur ki, Allah onlardan da qüvvəlidir. Bir vasitə ilə o Ad Səmud qovmi məhv olub aradan getdi. 1400 ildir bu İslamiyyət, bu quruluş, bu qanun gəlir. Mən o vaxt uşaq idim, yəni hamımızın yazmışdadır bu ya. Aşura günlərini, ay cəmaət söz, bizdən də yaxşı bilirsiniz bunu. Orta məktəbdə aşura günü olanda konsert zalına uşaqları məcbur eləyib yığırdılar aşura günündə. Toy, bayram, çalqı, cürbəcür, xoşa gələn mahnılar oxudurdular. Amma hələ o qanun, o quruluş indi bir başqa cür əvəz olub. Nə cür əvəz olub? İndi nə bunu görsün də cəmaətə, min nəfər cəmaət şəhərdə mitin edib, bəs sənin ədalətin anı, sənin insafın anı, sənin mürübbətin anı, sənin əqidin anı, sənin dinin anı, sənin məzhəbin anı. Əgər sən düz adamsan, düz əqid edəsən, düz fikir edəsən, bu cəmaati reklamını görsəb, deyilən ki, bunlar hələ Allah xatir bura cəm olublar. Allah istəyən kimi bunlar bura cəm olublar. Bir dənə yaramazı görsədirsən, bir dənə cinayətkarı görsədirsən, bir ana şeylə tutulur onu görsədirsən, bəli, görsəd onu, ixtiyarın da var görsətməyə, amma ədalətin, haqqın üstünü pərdələmə, Bir dör, bir zaman gələr, hətta ayə var Qur'anda qiyamətin günündə, ərəsat-ı məhşəri ki biz inanırıq, dəfələrlə Allah-u Teala Qur'anda qiyamət barisində danışır, olar ki, ayə var Qur'anda, olar ki, zalimlərə gedib tabi olurlar, zalimlərə kömək ediblər, qiyamətin günündə gedərlər, onların üstünə olar, bunlardan qaçarlar, deyərlər, nöş bizdən qaçırsın, deyərlər ki, biz bizdən kənar olun, Onlar deyərlər ki, arzu eləyərlər ki, ey kaş, Allah bizi təzədən dünyaya qeytərəydi. Necə siz bizdən burada qaçırsınız, biz də sizdən o cür qaçaydıq. Özən Allah Teala Ərhəmər Rahimin Allahdır. Quranda hər şeydə ölçü var, deyçi var, ədalət var, insan.
insaf var, mürüvvət var. Biz istəyirik İmam Hüseyn əleyhissalam bəyə qardaşımız gözəl ərz elədi. İmam Hüseyn əleyhissalamın nəhzəti, İmam Hüseyn əleyhissalamın qiyamı, ayağa qalxmağı, Yezid kimi şəxsiyyətlərlə mübarizəsi nə idi? O istəyirdi ki, cəddünün, ümmətlərinin əqidələrini düzəldə, onları düzəldə. Yezid kimi şəxsiyyətlər gəlib bir iddə insanların əqidələrini körləmişlər, aradan aparmışlar. Daha İmam Hüseyn əleyhissalam məcbur oldu ki, dura, ayağa qalxa, qiyam eləyə, o cür şəxsləri ifşa eləyə, o cür Yezid kimi, Muaviyə kimi, onun atası Əbu Süfyan kimi şəxsiyyətləri və halon ki, onları biabır eləyə, aradan apara. Salavat-ı kirib. Allahümme sallallahu Muhammed Ali Muhammed. Hətta var İmam Hüseyin Aleyhisselamın böyük şüarlarının birisindədir. Ən-nasu adidi dünya. Ən-nasu adidi dünya və dinu laibun ələ əlsinədihim. Və qardaşımız gözəl ərz elədi. Hər televizora çıxana, cəmaət, hər İslam danışana, hər ayı danışana o cür qulaq verməyin, tamamən bu sözü bu düz deyil. Səffeyn müharibəsində Əli Əleyhisselamın qoşunu ilə Muaviyyənin qoşunu üzvə-üz dayanmışlar, mübarizə edirdilər. Cəmaətə Əli Əleyhisselam orada mövizə nəsihət elədi, onlara xutbə oxudu. Nə dedi onlara? Dedi, cəmaət, siz ki bu Muaviyyəni görürsünüz, bu Muaviyyə üzdən özünü İslam görsədir, dindar görsədir, müsəlman kimi görsədir, əqidəli bir şəxs görsədir. Çünki İmam arifdir bu şeyə, bunun əqidəsi yoxdur, bunun içərisi fəsaddır, qan tökməkdir. Bu niyyətdə, bu əqidədə olan bir şəxsiyyətdir. İndi hər məsəl üçün durub bir mallanı çağartırlar ora, kalastıqla, nə bilim, nə ilə, İslam belə gəldi, İslam hələ getdi, hətta var ki, kəlamların birisində qiyamətin günündə o Qur'an o insanlardan şikayət edəcək ki, Allahın sözünü təhrif ediblər. Yəni, istədikləri kimi tərcümə ediblər, istədikləri kimi məna ediblər. Onlardan qiyamətin günündə Qur'an o cür insanların əlindən şikayət edəcək. Qur'an-ı ayəsi bir cür xırdalanır, bir neçə mənaya xırdalanır. Onlar özlərinə sərf olan mənanı götürürlər. Bəlkəm də o məna batil və yaxud qələt bir mənanı götürürlər, ona əməl edirlər. Nə xey, görək, İmam Hüseyin əleyhissalam da buyurur, bir ən-nazı əbidüd dünya, bu insanlar ki var dünyada, bunlar dünyanın quludurlar, bəndələridirlər. Və din layiqun ələ əlsinə deyim, o ki dinləri var, dinləri də bunların dillərində də dilləri ilə danışarlar. Bəzilərinə işarə olunur bu. Deyirsən, bu molladır, bu gözəldir, bu filandır. Amma görürsən, o əqidə ki lazımdır, o əqidə yoxdur. Odur, hamımız gözləyirik ki, bir gün tez gələcək Həzrət Hüccət əleyhissalam gələcək, İmam Hüseyin əleyhissalamın qanı tam alınmır. İmam Hüseyin əleyhissalamın qatillərinin qanını alacaq hamısını. Və hücurun təvbəti və təhürət
onların ki qucaqlarında böyüyüm, yəni İmam Hüseyn əleyhissalam kimi şəxsiyyət ki, Əli əleyhissalamın, xanım Fatıma-i Zəhra əleyhissalamın qucaqlarında böyüyüblər, böyüyüb boya başa çatıb, onlar da bundan İmam Hüseyn əleyhissalamdan bunu mən edirlər, uzaqlaşdırırlar, yəni zillət, xarlıq bizim işimiz deyil. Gör Qur'an'da Allah Teala ne buyurur? Kəm min fiyətin qəliylətin qələbət fiyətən kəsirə. Çox bax, görürsən Allah Teala özü Qur'an'da buyurur bunu ya. Az cəmiyyət, az qoşun, çox qoşuna qələbə çalır. Baxıb görürük ki, bugün dünya müsəlmanları ne cür təlatında, ne cür çətinlikdə, ne cür məşəqqətdədirlər. Məxsusən, hələ öz dərdimiz də çoxdur. Fələstin xalqına baxsayı televizorda, bunlar həqiqətdən danışırlar, ədalətdən danışırlar, demokratiyadan danışırlar, insafdan danışırlar, mürüvvətdən danışırlar. Amma Fələstin xalqını atlamasını ağzına tutub, onları qırırlar, başqa ərəb ölkələrində hamısı sakit yanıb baxırlar. Nə üçün? Çünki hamısının başı yekə bir ölkəyə, zalim qudrətə bağlıdır. Əgər o onun sesinə ses versə, o gərək usulundan xaric olsun, o vəzifəsindən xaric olsun. Amma İmam Hüseyn əleyhissalamın hikayələrinin birisində var idi ki, İmam Hüseyn əleyhissalam kimi şəxsiyyət Muaviyə ilə ki barışmadı, Muaviyə 40 dənə dəvə yük göndərirdi, bu şəhərdən başqa bir şəhərə göndərirdi. İmam Hüseyn əleyhissalamın da sizin kimi cəsur, cəsarətli, qudrətli, iffətli, ismətli onun təşkilatı vardı. Ona Hizbullah adı işlədir Allah Qur'an'da. Çalan bir cəmiyyətdir. Ona Allah Teala Hizbullah işlədir. Hizb sözünə işarə edir Allah Teala. O ki İmam Hüseyn əleyhissalam ki əmr verir öz tərəfdarlarına, yaxın adamlarına ki gidin Muaviyənin o 40 dəvəsi ki var, tamamən doldurub dəvələri yüklən, onu qaytarın bu tərəfə. Amma İmam Hüseyn əleyhissalamın sözünə əsasən o cavanlar, o Hizbullah şəxsiyyətlər İmam Hüseyn əleyhissalamın əmrini yerinə yetirəndə hətta bir məktub yazdı İmam Hüseyn əleyhissalam Muaviyə. Dedi, Muaviyə, bunlar imamdılar, bunlar zahiri, batili, bunlar da elmi küllüdür, Allah Teala tamamən elmi verib bunlara. Dedi, Muaviyə, 40 dəv öndə sənin, onların xurcununda filan filan şeylər vardır. Dedi, Subhanallah, bunu İmam Hüseyn əleyhissalam haradan bildi? Cavabını qeytərdi ona ki, ya Hüseyin, sən danışmasan da sənin haqqın payı gəlib çatacaqdı da. Yəni, bu əqidədə, bu fikirdə olmayacaq, ha? Birimizi 5 manatla allasın, birimizi 10 manatla allasın, ha? Bu dünya boş bir dünya, xali bir dünyadır. Yəni, vəfasız bir dünyadır. Əd-dünya rəsü kulli xətiə və yaxud hübb-dünya rəsü kulli xətiə. Dünyaya məhəbbət bəsləmək, dünyanı sevmək, tamam bütün xətalərin sərçəşməsidir. Necə ki, dünya Allahdı kimi, İbn-i Ziyad kimi şəxsiyyətləri, Muaviyə kimi şəxsiyyətləri, İbn-i Ziyad Kufədə böyüdü yeriydi, hakimiyyətli yeriydi, hökmüranlıq eliyirdi. Ömər Səadi çağırdı yanına, dedi, mən sənə Rey şəhərin hakimiyyətini verəcəyəm. Nə istəyirsən, dedi məndən, dedi, gələ Hüseyni əliyini qətlə yetirəsən, İmam Hüseyn əleyhissalam kimi şəxsiyyəti şəhadətə yetirəsən, dedi, mən onun neçün şəhadətə yetirəm, o Peyğəmbər balasıdır, onun boğazından Peyğəmbər Xuda sallallahu aleyhi və səlləm öpüb, onun bağrısında buyurub ki, salavatı şəhədə, Hüseynüm minni və ənə min Hüseyn, Dəmuhu dəmi, və ləhmuhu ləhmi, Hüseyn məndəndir, və mən Hüseyn nələm, ətətimdəndir, qanı qanımdandır. Hər kim İmam Hüseyn əleyhissalama əziyyət verə, mənə əziyyət vermiş olur. Bu kəlmələrlə, bu sözlərlə, əymə yətar əleyhissalamların
İmam Hüseyin Aleyhisselam'ın bağrısında danışıb. Yəni İmam Hüseyin Aleyhisselam bir böyük ülqudur bizim üçün ki, bizi bu gün bura onun aşurası, nə bilim tasuası bizi bura cəmləşdirir. Yəni bu İslam elə bir zərif, elə bir zərif, incə bir İslamiyyətdir ki, Allah Teala bunu, bu quruluşu, bu qanunu özü bəyənib, Quranda buyurub, İnnəddin indallah əl-İslam. Din, quruluş Allahın huzurunda bəyənilmişdir, İslam dinidir. Göl Peyğəmbər sələvatullah nə buyurur? Əl-İslam yəlu və la yu'la əley. İslam uçadır. İslamın mərtəbəsi uçadır, İslamı uçalıq eləyən bir şey yoxdur. Olsaydı biz buraya cəm olmazdı ki. Demək İslam uçadır ki bizi buraya cəm edici. İslam əzəmətlidir ki bizi buraya cəm edici. Bəyək qardaşım bir hədisi burada ərz elədi. Mən elə bilirəm bir nöqtə burada onun fikrindən çıxdı. Ya dedi mən fikirdə olmadım. Buyurur ki Eyyuhəl-Nas, İnnə Rasulallah sallallahu aleyhi və səlləmin fərmaşı var. Buyurur, mən ra'u sultanan cailən müstəhillən ləhəramillah nəqsən əhdihi müxalifən sünnəti Rasulillah. Ay cəmaət, bunu Peyğəmbər sallallahu buyurur ha. Hər kim bir zalim cəv sultanı padişahı görə Allahın həramını həlal eləyə və Allahın əhdini sındıra. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə müxalif iş görə, yəməl fi ibadillah, yəl elə bir iş görə, Allahın bəndələrinin arasında günah, nə bilim düşmənçilik yarana, fələn yüqəyyərhu aleyhi bi fi'lin və la qavlin kanə həqqən aləllah ən yudxuluhu mədxələ. Gələk onun əməlini niyək? İşimizlə, danışmağımızla düzəldək. Və illə düzəltməsə ilə olar Peyğəmbər sələvatullah buyurur. O zalimlərlə, çorla, sultanla bizi də Allah Teala cəhənnəmə daxil edər. Nədir? Gələk o şeydən biz danışırıq ki, onu Allah istəyir, onu Allah deyir. Baxaq görək, cihad barəsində bir neçə ayə var Quranda. Cihad. Əvvəlinci cihad odur ki, zalimlə barışmamaq, əlbənə düşdü, üzbəyüz gəldi səyinə, onu ilə müharibə eləmək, onu öldürmək, birdən özün şəhadətə yetdin, birdən özün şəhid oldun. Onda nə olar? Onda gör o şəhidə Allah nə məqam, nə dərəcə verir. Dir onu qanlı libası ilə, paltarı ilə bastırın, o şəhiddir. Onlar ki, Allah yolunda ölüblər. Və la təqulü limən yuqtəlu fi səbilillah əmval bəl əhyaun. Onlar ki, Allah yolunda ölüblər, dünyadan gediblər, şəhadət dərəcəsinə yetiblər. Onlara ölülər sözü deməyin, onlar diridirlər. Onlar... Allah! Hüseyin Aleyhisselam'ı Allah ne tür imtihan edildi? Balaları, evlatları, canişini, yakın adamları hamısı çıkmıştı elinden. Ama İmam Hüseyin Aleyhisselam özü diyalıp Kerbela'nın çölünde şühedaları tamış edip İmam Hüseyin Aleyhisselam ağlayırdı. Ehl-i Beyt Peygamberi her bir nav ile, her bir dil ile okşayıp ağlayırdı. Kimi Cənab-ı Qasimi ağlayırdı, oxşayıb ağlayırdı. Kimi Cənab-ı Əli Əkbəri, kimi Əbəl Fəzl Abbas ağanı. Elə ki, İmam Hüseyin Aleyhisselam gəldi öz atına Zülcənahə səvar olmağa. Bir sağa baxdı, bir sola baxdı. Gördü nə Abbas var, nə Əli Əkbər vardı. Heç biri yox, istədi ata minsin, gördü ata minə bilmir. Bilməyən surətdə bacı Zeynəb, cənab-ı Zeynəb dedi, qardaşım, gəl bura atı mən tutum, səvar ol gilən, amma ata səvar olmamışdan qabaq, mənə anam bir vəsiyyət eləyib, gələk o vəsiyyətmə əməl eləyəm. Dedi, nə anam vəsiyyət eləyib sənə, o dünya xanımı sənə nə vəsiyyət eləyib, dünya və ahirət xanımı. Dedi ki, mənə dedi ki, qardaşın İmam Hüseyin Aleyhisselamı öpərsən, boğazından öpərsən,
ata savar oldu. Bir neçə qədəm gedəndən sonra gördü səs gəlir. Baxdı, gördü Cənab-ı Səkinə qızı, Cənab-ı Səkinə deyə İmam Hüseyn əleyhissalamın. Dedi, atacan, gəli atdan yerə düşəsən. Atdan yerə düşdü, dedi, hanı Əbbas, hanı Əli Əkbər? O Əbbas ki, Cənab-ı Səkinəyə su bədəsi vermişdi, sözü vermişdi. Odur ki, Əbəl Fəzli Əbbas əleyhissalam ki, bu vədləri vermişdi, baxdı, gördü, nə sağında var, nə solunda vardı. Amma Ömər Səd nə dedi İmam Hüseyn əleyhissalama? Ömər Səd İmam Hüseyn əleyhissalama dedi ki, görürəm sənin təzə libasların var, əbon var, qabon var, təzə geyimlərin var. Nə qədər bunlar qana büləşməyib, nə qədər qanla aludu olmayıb. Çəqat ver bizə, onsuz da səni öldürəcəyik. Bu sözü deyəndən sonra gördülər İmam Hüseyn əleyhissalam bir neçə kəlmə, bir neçə söz dedi. Bir sağa baxdı, nə qədər o zalimlərdən cəhənnəmə vasıl oldu, həlak oldu. Bir sola baxdı, çünki bu böyük bir möcüzə idi ki, sabahı günü qiyamətin günündə onlar deməyək ki, biz sənin imam olduğunu dərk eləmədik, biz sənin imam etdiyini bilmədik. O idi ki, İmam Hüseyn əleyhissalam onları sübut elədi ki, onları göstərdi öz gözəl möcüzəsini İmam Hüseyn əleyhissalam o zalimlərə, o məlailərə göstərdib, atına səvar oldu, zülcənahə səvar oldu. Səvar olandan sonra deyir, həzrətin qabağından bu zalimlər necə qaçırdı. Ələsi var, neyiz, həzrət onlara qılınc vırmırdı. Hələ biri-birilərinin üstünə tökülüb, onlar həlak olurdular, cəhənnəmə vasil olurdular. Əl-qərəz, İmam Hüseyn əleyhissalamı saldılar yer, atdan yerə, Kərbəlanın şəhədalərinin üstünə. O idi ki, Allah-u Teala İmam Hüseyn əleyhissalamı imtihan elədi. Əmr verdi günəşə, tamam günəş istiliyib sal İmam Hüseyn əleyhissalamın üstünə. Allahın əmrinə tabidir, yer, göy, insanlar, ay, gün, asmanda olan mələklər hamısı. Günəş tamamən istiliyib saldı İmam Hüseyn əleyhissalamın üstünə. Şair gör, nə gözəl söz deyir İmam Hüseyn əleyhissalamın barısında. Ona layiq olan söz deyib, ona yaraşan söz deyib, onun şərafətinə gələn söz deyib. Deyir, ya Rəbb-i sınıq qəlbim olub vəsli və mail. Cibrili nədir abid-i məbud arasında, bicad yanıb aşiq-i məşuq arasında. Cənab-ı Cəbrəilə əmr verdi Allah ki, ey Cəbrəil, şəhbərimi çək İmam Hüseyn əleyhissalamın üstünə. İmam Hüseyn əleyhissalam gördü ki, kölgə gəlib, dedi, ya Rəbb-i sınıq qəlbim olub vəsli və mail, Cibrili vədi şəhbərini etməsi nail, ta ki olam məqsəd-i məqsud-i mənail, Cibrili nədir abid-i məbud arasında, bicadə yanıb, aşıq-ı məşuq arasında. Ələ lənətullah ələl qovmi zəlimin fəsəyələmin ləzinə zələm və əyyəmin qaləbin yən qalibun. İlahi pərverdiyara, sənə anveri... Bir dəqə. İlahi pərverdiyara, sənə anveri öz əzəmət və öz qudret və Allah bizim bu təziyyəmizi, bu aşuramızı Allah qabul olmuş təziyyələrindən hesab etkinən, bu müsəlmanların, bu ricam olan qərdəşlərimizin, vilayətimizin, ölkəmizin hər yerdə düşmənləri var, nə qiyimdə var, nə surətdə var, onlar hidayət təparlarsa Allah onları düz yola hidayət eləginən və illa gəlməzlər Allah onları məhv eləyib aradan apar ginən qərdəşlərimizin, burada böyük zəhmətləri var. Kimlə o ilə xidmət edir, burada xidmət göstədir Allah. Sənə xatir bunlar xidmət edirlər, pərverdigara. Onları yerin göyün bəlasından hifz elə ginən. Görürsünüz, bu böyüyündə pir. Burada zəhmətlər çəkilir, burada fəalisi var, ustası var, göstərəni var, tükəni var, güzəldəni var, quranı var, quraşdıranı var. Bunlar hamısı Allaha xatirdir. Əməllərimiz Allaha xatirdir. Allah bu əməllərimizi bizdən qəbul eləginən, bizi çətinlik, məşəqqətlə Allah imtihan eləməginən,
Vilayətimizi, şiəçiliyimizi Allah əlimizdən almayın. Pərvərdigar, bizim əlimizdən almazsan biz bilirik o zalimlərə Allah möhlət verməyinə ki, İslamiyyəti onlar aradan aparalar. Məxsusən qardaşlarımız var, xəstələrimiz var, nüxuşlarımız var. Məxsusən Kərbəla Arif qardaşımızın oğlu bizi çəkir burada cəmaatı. Allah özü xəstədir, gözlərini əfrəs edir. Pərvərdigar, kimin qəlbindən kimlər keçir, hamısına özün şəfa verginən zindanda. Haqsız yerə nə qədər zalimlərin zindanında yatan qardaşlarımız var, Pərvərdigara. Tezdicə onların üzünə böyük və geniş qapları açınan ilahi Pərvərdigara. Ruzilərimiz kəm olub, ruzilərimiz az olub. Allah özvə bəllidir. Özün ayədə buyurursan ki, mən sizə elə bir yerdən ruzi yetirərəm ki, yadınıza gəlməyən yerdən, gümanınıza gəlməyən yerdən. Allah o geniş ruzi qapısını bizim üzümüzə açsın. Amma şərti də var ha. Ruzunu ki Allah açır üzümüzə, onun qədrini bilək. Yəni Allaha ibadət eləyək, itaat eləyək, günah eləməyək, məsiyyət eləməyək, Allahdan uzaq düşməyək deyə Allah da bizi nəzərə alacaq. İnşallah Allah da bizə ruzi verəcək. Allah sizin hamınıza ömür versin. Gələn il bu vaxtlar burada yer rəhbər olmasın, bir 10 bu qədər, 100 bu qədər inşallah adam cəm olsun bura. Həzinin salamatlığına salavat zikr edək. Bir neçə kəlməyin həzi üzr istəyirəm, hamısını dedilər sözləri, o həzi ki buyurdu, ağa ki buyurdu, şəhidlər ölmürlər, biz gələk bunu biraz dərin mənana, dərin fikirlərlə biraz araşdırək ki, görək ki, o şəhidlər necə olur, ölmürlər. Başsız baxın, bizim bəzi xain, kütləvi informasiyalar, xainlər, bunlar biz xaindir, çünki bunlar sizə xəyanət edirlər. Bunlar sizi dindən, İslamdan uzaqlaşdırırlar. Yazınızda olsun, bana neçə az müddət bundan qabaq kesiblər o verilikdir. Allahı ölülərlə, yox dirilərlə yad edin. Görün, böyük xəyanətdir. Əgər siz ki, ölüləri, şəhidləri ölü deyirsiniz, gəlin, baxın, bizim bir dənə şəhidimiz var, çox var, fəqət birini deyirik, İmam Hüseyn. Biz öz şəhidimizi götürürük. Götürün dirilərimizi, səhərsin araya görə dirilərimiz kimdir? Vətəni satanlar, torpağı satanlar. Ailəs xanımdakı o axırda bir rəxlan verir, ölülərlə, yox dirilərlə tapın da Allahı ya. Bana dirilərimizi çağırsın da, bu xalq görür. Çağırsın dirilərimizi, vətəni satanlar, torpağı satanlar, vətənin namusuna, dininə xəyanət edənlər, heç bir laqeyd insanlar, hamısı. Çağırsın, araya çağırsın, balımız yoxdur. Biri kərəkiyə qaçdı, biri uyana qaçdı, biri uyana qaçdı. Məzlum xalqı qoymuşsunuz, biçarə, heç nəvizdən gəlmir. Şəhidlər ki ölmür, İmam Hüseyin əs-salam 1400 bundan qabaq dünyadan gedib şəhid. Bugün görürsünüz bu diriliki, dirilik budur, həyat budur, yaşayış budur, izzət, iftihar budur, insanın dünya və ahirəti budur. Siz ki təbliğ edirsiniz, çox böyük xəyanət edirsiniz, onlar bilirsiniz nəyə xəyanət edirsiniz, onlar dünya siyanizmə xidmət edirlər, dünya zalimlərinə xidmət edirlər, ermənilərə xidmət edirlər. Əgər bugün bu insanlar, bu Azərbaycan xalqı, bu əqidəni, bu məsləki, bu İmam Hüseyin əs-salamın aşirasını, bu İmam Hüseyin əs-salamın tutduğu yolu keçsə, vallahi billahi, bəyat edim, and olsun bu müqəddəs məkana, and olsun Həzrət Hüseynin pak mütəhər canında ki, ölməyib, diridir. Onlara xidmət edir ki, bu xalq ayılmasın, bu xalq öz torpaqlarını, öz izzətlərini, öz keçmişlərini, özlərini qeytərə bilməsinlər. Onlar nə qədər xəyanətdardırlar. Onlar pulu işləyirlər. Onlar çox böyük-böyük çirkin əməllərin sahibidir. Bir gün onlar ifşa alacaqlar və ifşa olurlar da. Ona qədər İmam Hüseyin əs-salamın bu günləri dirilliyi bizə bir daha sübut oldu. Biz sizdən təşəkkür eləməyə qadir deyirik. Sizdən Allah təşəkkür eləsin. Əziz xanımlar, əziz ağalar, ey bizim gözümüzün işıqları, biz sizin qədəmlərinizin altını öpürük. Çünki siz bugün elə bir iş görmüşsünüz ki,
Siz bugün öyle bir merasime gelmişsiniz ki, bunların bir ilde elerdiği tebliğatı, bunların bir ilde eteğindeki pullar ki var milyardlarla, kongres pullar ayrılır. Açık şekilde diyor ki, falan ölçenin darmadağın edeceği, falan hükümeti yıkacağı, benden kim aradan farz edeceği, kim aradan farz edeceği. O pullar bunlara sahip olur, bilin o. Ve bunlar bunun için, bu halkı bugünler İslam'dan, İmam Hüseyin'den ayırmak istiyorlar ki, bu ağalarına hayanat ölsünler. Aldığı pulların kabağında muzdurlar, eleyebilsinler, onlara sedakat göstersinler. Siz enza öz sedakatsizliği İmam Hüseyin'e görsettiniz. Allah sizden razıdır. Ben hiçbir şey diyemem size. Sizin gelişinizden hiç kim teşekkür edemez. Bir İmam Hüseyin Aleyhisselam teşekkür eder, bir de Allah. Çünkü sizin bugünkü kademleriniz Allah-u Teala meleklerin vasıtasıyla sizi götürüp bu mukaddes mekana, bunun kadrini bilin, İmam Hüseyin Aleyhisselam'ın kadrini bilin, İmam Hüseyin Aleyhisselam'ın mektebini, İmam Hüseyin Aleyhisselam'ın kıyamını, İmam Hüseyin Aleyhisselam'ın bahşini, uzağa görenliğini bilin ki, onlar bu işi görürler. Ben bir tane saat bir şey diyeyim size. İmam Hüseyin Aleyhisselam ki ölmüyüp dirildi, bunun manası var. İmam Hüseyin Aleyhisselam Kerbela'da iki tane böyle şey öldürüp, biri öz nefsiydi ki onu nefsine yakınlaşamıyordu. O şeytanı isteyler ki vardı. O insanı Allah'dan isteyler ki vardı ya. İmam Hüseyin Aleyhisselamları anadan olandan mahvelemişti. Onda o eser alamet yoktu. Ancak o ikinci bir şeytan öldürmüştü. O şeytan teşebbür, o şeytan menemmelemlik, özünü beğenmeylik, özünü hakim elemişti Yezid kimi melunun vücuduna. Yezid bir parça üzüsten murdal etti, kandı, onda hiç mi yoktu. O fakat bir tane teşebbürlik, menemlik, riyaset kürsüsüne oturmuştu, onu kurdelendirmişti. İmam Hüseyin Aleyhisselam Yezid hiç mi dövdü ya. Bu şeytan ki vardı ona müsallat olmuştu ya. Görün İmam Hüseyin Aleyhisselam ne oldu şöyle ki, bu şeytanı mahvedeyim dua. Böyle iş gör İmam Hüseyin. Ona göre İmam Hüseyin yaşayır. Herkes İmam Hüseyin Aleyhisselam'ın yolunu geçse, herkes İmam Hüseyin Aleyhisselam'ın yolunu tutup, onun hedeflerini geçse, bilsin ki dünya ve ahiret onun saadetidir. Ona göre ben sizden artık derecede kahiş edeceğim. Böyle iltimas edelim. Gelin, bilmediğimiz şeyleri mümkündür, her şey size çatdırılsın. İslam bağrısında bizim dinimiz, bizim akidemiz, bizim İslam'ımızın her bir cehetten her ne çatışılmazdır, her ne mağaralandırsa bizler eleyerek, gücümüz çattık kadar bilmeseydi böylerden, asakallardan, ülemadan soruşerek, diyerek size, siz dinden uzak düşmeyin, size kurban olayın, sizin ayağınızın altında öyle, dine hürmet edin, dinin ahkamlarına hürmet edin, dinin kanunlarına hürmet edin. Çünkü onlar sizin hayatınızı zemanet veren, sizin hayatınızı dürüst, düzgün, Allah tarafına giden yolu istikamet verir. Ona göre bizim kaydedeceği yerimiz Allah'tır. İmam Hüseyin Aleyhisselam bilirsin ne dedi? İmam Hüseyin Aleyhisselam Kerbela gününde, Aşura gününde, Kerbela'da buyurdu ki, İnna lillah ve inna ileyhi racun. Bu meşhur bir şuardır. İmam Hüseyin Aleyhisselam bilirsin ne dedi? Kur'an'ın ayeti. Dedi biz Allah tarafından gelmişiz. Biz Allah'ını, Ali Ekber Allah'ındır, Ali Eskar Allah'ındır, ben Allah'ınam, kanım Zeynep Fatıma Allah'ındır, bal, dövlet, her ne verip Allah'ındır ve biz Allah'ın tarafına gideceğiz. Biz burada hiç ne koyup gideceğiz, özümüzle hiç ne yaparmayacağız, özümüzle bir tane akide yaparacağız, bir tane iman yaparacağız, bir tane takva yaparacağız, bir tane paklık yaparacağız. Çünkü biz pak geçsek, Allah bizi pak kabul etse, biz dünya ve saadet yetişeceğiz. Ona göre sizden artık derecede karşı olunur. Çok iltimas edirler. Ben öz sözümü demiyorum. Ağaların sözünü diyorum. Aksakalların sözünü diyorum. Böyle ulemalarımızın sözünü diyorum ki, gelin dine ihtiram edin. Dinin kanunlarına hürmet edin. Gördüğünüz güzlük çatmır, kayıtmış şeyden. Sizde hem beşer dinin kanunlarına ihtiramsızlık edenlere müeyyen nüfret olsun ki Allah'ın rahmeti bize şamil olsun. İnşallah azadarlığımız devam edeyim. Sine Mürzeyla, Zence Mürzeyla. Pardon. Ya. Kim o hücre? Ya. Ya.
بر قاتلان از اتمام سن تا به روز قیامت مدام لعنت باد. هانی عباس، هانی جام، هانی مشک علم. هانی عباس، هانی جام، هانی مشک علم. سوی قان اولدی فراد است قلی اولدی قلم. سوی قان اولدی فراد است قلی اولدی قلم. هانی عباس، هانی جام، هانی مشک علم. سس به هانی عباس، هانی جام، هانی مشک علم. سوی قان اولدی فراد است قلی اولدی قلم. سوی قان اولدی فراد است قلی اولدی قلم. هست چون لالی گوهر بار نیسالار حسین. هست چون لالی گوهر بار نیسالار حسین. دیدی عباس که ای زاده شاهی سقلی. تشنلیکتن نجا گر ناله در حرمن. تشنلیکتن نجا گر ناله درلر حرمن. گت نصیعت الاسون بلکه وره قوم ظلم. هانی عباس، هانی جام، هانی مشکو علم. هانی عباس، هانی جام، هانی مشکو علم. سوی قان اولدی فراد است قلی اولدی قلم. سوی قان اولدی فراد است قلی اولدی قلم. هست چون لالی گوهر بار نیسالار حسین. هست چون لالی گوهر بار نیسالار حسین. دیدی عباس که ای زاده شاهی سقلی. تشنلیکتن نجا گر ناله ادرلر حرمین. گت نصیحت لسون بلکه وره قوم ظلم. هانی عباس، هانی جام، هانی مشک علم. هانی عباس، هانی جام، هانی مشک علم. سوی قان اولدی فراد است قلی اولدی قلم. سوی قان اولدی فراد است قلی اولدی قلم. ادی تعظیم شاهنشاهی نصر کرده یشید. ادی تعظیم شاهنشاهی نصر کرده یشید. راه قامت الدی اسلح جنگی او دیلیر. گدی میدانه ددی سلد ایا گرگی کبیر. مصطفی خاطری نسو الین بار کرم. هانی عباس، هانی جام، هانی مشکی علم. هانی عباس، هانی جام، هانی مشکی علم. سوی قان اولدی فراد است قلی اولدی قلم. سوی قان اولدی فراد است قلی اولدی قلم. باخته عباس غضبناک گرندم دای عمر. باخته عباس غضبناک گرندم دای عمر. دیدی بیر نامه یازیبدیر منه اول والی شر. حالی فرعونه سویومن ادیب اول نسلی سرر. سو حرام اولدی سیزه قالمادی بیر رامی ادم. هانی عباس، هانی جام، هانی مشکی علم. هانی عباس، هانی جام، هانی مشکی علم. سوی قان اولدی فراد است قلی اولدی قلم. سوی قان اولدی فراد است قلی اولدی قلم. ابوالفضل علمدار، علمدار ابوالفضل، آرامبای حسینبای، حسینبای آقامبای. ادی حکمی باشونا قوی تو زهر دورو بری. ادی حکمی باشونا قوی تو زهر دورو بری. سالارم عرصه توفان بزارم دستلری. سالارم عرصه توفان بزارم دستلری.
Maviye oğlu Yezid'in ayarı var hunarı. Maviye oğlu Yezid'in ayarı var hunarı. Deginen razmime gelsin geri kaydan değilem. Deginen razmime gelsin geri kaydan değilem. Ali Abbas, Ali Cam, Ali Meşki Elam. Ali Abbas, Ali Cam, Ali Meşki Elam. Suikan oldu ferat üstte koliyon. Ses verin, ses kıza kurban, ses verin. Ravi söylerdi ne gördüm halefi şiiri Huda. Ravi söylerdi ne gördüm halefi şiiri Huda. Sünniyeti bir nahri ferata dedi yok sende vefa. Gayzila baktı ferata sudurup etti hayal. Gayzila baktı ferata sudurup etti hayal. Hiç hayal eylemedi şümrü Ömer sadileyin. Ani Abbas, Ani Cam, Ani Meşku Alem. Ani Abbas, Ani Cam, Ani Meşku Alem. Suikan oldu ferat üstte koli oldu kalem. Suikan oldu ferat üstte koli oldu kalem. Gözleri bir hakime bakmış, çekip tiği bela. Gösteri bir aki yememiz, çeki bitiği bela. Dövresin aldılar Abbas'ın, o da mehli zina. Dövresin aldılar Abbas'ın, o da mehli zina. Hamlesinde ne kadar ası yolu dar-ı bega. Sanki peyraldır Ali, erse yolu beytun ezem. Ali Abbas, Ali Cam, Ali Meşru Elem. Ali Abbas, Ali Cam, Ali Meşki Elem. Suikan oldu ferat üstte koli oldu kalem. Suikan oldu ferat üstte koli oldu kalem. Gerçi cang oldu salırsan kolunu ehli cefa. Gerçi cang oldu salırsan kolunu ehli cefa. Sol ala aldı kılıç, su apara o heyme yata. Sol ala aldı kılıç, su apara o heyme yata. Sol kolun saldı yine, nohvali harben dizina. Sol kolun saldı yine, nohvali harben dizina. Sesledi gel yetişim da demeye kâni kerem. Sesledi gel yetişim da demeye kâni kerem. Hani Abbas, hani Can, hani Meşku Elem, ses ver! Hani Abbas, hani Can, hani Meşku Elem. Suikan oldu ferat üstte koli oldu kalem. Suikan oldu ferat üstte koli oldu kalem. Eşidip Hazreti Abbas sesin Şah-ı Cahal. Eşidip Hazreti Abbas sesin Şah-ı Cahal. Bu sada on şahı vela kadını yetti keman. Sesledi başına cam oldu bütün tifli zanan. Dedi sındırdı Ebel Fez belimi eyledi han. Dedi sındırdı Ebel Fez belimi eyledi han. Hani Abbas, hani Cam, hani Meşku Elem. Ses ve kurban. Abbas, hani Cam, hani Meşku Elem. Suikan oldu ferat üstte koli oldu kalem. Suikan oldu ferat üstte koli oldu kalem. Gamliye sömrünü sarf eyleme afsanelere. Gamliye ömrünü sarf eyleme sahnelere. Eyle Rabbim bizi zanvar odur danelere yara. Eyle Rabbim bizi zanvar odur danelere. Lanet olsun ki Selatini Ümayanilere. Lanet olsun ki Selatini Ümayanilere. Hani Abbas, hani Can, hani Meşku Elem. Hani Abbas, hani Cam, hani Meşki Elem. Suikan oldu ferat üstte koli oldu kalem. Suikan oldu ferat üstte koli.
əbəl fəzlin adı dillərə, düşdü əbəl fəzlin adı dillərə, şiə fəda ol kəsilən əllərə, şiə fəda ol kəsilən əllərə. Ey əhl-i beytə, səqqə əbəl fəz, babul həvayit, mola əbəl fəz, səs və düşdü əbəl fəz. Dillərə düşdü əbəl fəzlin adı dillərə Şiə fəda ol kəsilən əllərə Şiə fəda ol kəsilən əllərə Ey əhl-i beytə Ey əhl-i beytə Səqqa əbəl fəz Ey əhl-i beytə Səqqa əbəl fəz Babul həvayi Düşdü əbəl fəzlin adı dillərə Düşdü əbəl fəzlin adı dillərə Şiə fəda ol kəsilən əllərə Şiə fəda ol kəsilən əllərə Ey əhl-i beytə Səqqə əbəl fəz Bağ əhl-i beytə Səqqə əbəl fəz Babul həvayi Mola əbəl fəz Ey adı səqqə özü ət şanaqa Ey adı səqqə özü ət şanaqa Qanı kərəm mənbəyi ehsanaqa Parçalanan başı və qurbanaqa Dəryayı fəzlin məna əbəl fəz Dəryayı fəzlin məna əbəl fəz Və gələ Düşdü əbəl fəzlin dillərə Düşdü əbəl fəzlin adı dillərə Şiə fəda ol kəsilən əllərə Bir də Şiə fəda ol kəsilən əllərə Ey əhl-i beytə Səqqə əbəl fəz Bağ əhl-i beytə Səqqə əbəl fəz Babul həvayi Babul həvayi Mola əbəl fəz Ey atası heydərə nuri bəsər Ey atası heydərə nuri bəsər Can ağa eşqində ürəklər əsər Can ağa eşqində ürəklər əsər Dərdi olan adına qurban kəsər Eylə muradın bərza əbəl fəz Eylə muradın bərza əbəl fəz Babul həvayi Mola əbəl fəz Düşdü əbəl fəzlin adı dillərə Düşdü əbəl fəzlin adı dillərə Şiə fəda ol kəsilən əllərə Şiə fəda ol kəsilən əllərə Ey əhl-i beytə Səqqə əbəl fəz Babul həvayit Mola əbəl fəz Ey geyən eşqilə vəfat olmasın Ey geyən eşqilə vəfat olmasın Haq bayanən qidə mübərdə olmasın Parçaladım düşmən aman da olmasın Parçaladım düşmən aman da olmasın Ettim yedidi hüsra əbəl fəz Ettim yedidi hüsra əbəl fəz Düşdü əbəl fəzlin adı dillərə Güçlü əbəl fəzlin adı dillərə Şiə fəda ol kəsilən əllərə Şiə fəda ol kəsilən əllərə Ey əhl-i beytə Səqqə əbəl fəz Ey əhl-i beytə Səqqə əbəl fəz Qabul həvayi Ola əbəl fəz Doymaq ürəklər qəm odunda yana Doymaq ürəklər qəm odunda yana Lütfeniyib baxsana Zərbaycana Lütfeniyib baxsana Zərbaycana Məkkədə şiələ boyandı qana Məkkədə şiələ boyandı qana Yorğun bu şiə Zəmya əbəl fə
مشیه تن یا ابن فز دوشی ابن فزلی نبی دیل کسه دوشی ابن فزلی نبی شیعه فدا و تسن اگره فدا و تسن اگره شیعه فدا و تسن اگره ای اهلی بریتا سطا ابن فز ای اهلی بریتا سطا ابن فز باب الهوایی مولا ابن فز باب الهوایی مولا ابن فز سندن آقا لطف عطا ایستریک سندن آقا لطف عطا ایستریک روح صفا درد دوایی سریک روح صفا درد دوایی سریک تذکیره ای کرب و بلایی سریک ای لبرات اسما ابن فز ای لبرات امزا ابن فز همه دشتی ابن فز لبین دلره دشتی اول فضل نادی دل لره شیعه فدا او کسی لن ال لره شیعه فدا او کسی لن ال لره ای اهل بیته سکا اول فضل ای اهل بیته سکا اول فضل مابون هواییت مولا اول فضل تازه این بزاره از باید خسته جان گردی خسته جان گردی یارالی وفالی دور گردی از آلی گای باش من شرحیلیم من اطلاسندن اطلاسندن Şömründeyim bir-bir sənə, mən cəfasından, mən cəfasından Yandın Hüseyin can küfədə, dil yarasından, dil yarasından Həddən çıxıb dərdümü hən, natəvan gəldi, natəvan gəldi Vəfalı, yaralı Dur geldi azali Kardeş yaralı Zeynep'in Bağrı kan geldi Bağrı kan geldi Tozlu mezara yüz koyan Kaste can geldi Kaste can geldi Mahseni esrarı Kuda yavru sen Mahseni esrarı Kuda yavru sen Lütfələ qıl ağzımı meydan məni Lütfələ qıl ağzımı meydan məni Çünki verib şov qilə heydər babam Çünki verib şov qilə heydər babam Haq yoluna qoç kimi qurban məni Təşnə digər ya Hüseyin Səs verin Təşnə digər ya Hüseyin Təşnə digər ya Hüseyin Gəndi hami yar ilə Təşnə digər ya Hüseyin Yavar vənsar ilə Təşnə digər ya Hüseyin Həmdə müdüldar ilə Təşnə digər ya Hüseyin Cümlə vəfadar ilə Təşnə digər ya Hüseyin Ver mənə ruxsat bu günə şansı var Ver mənə ruxsat, bu günə şansın var Namı dar, canı sar, ey şəhi gərdün vüqar Tuzi ətəşdən mələşirər nə var Biqərar, əşqiba, itrətün ey tacidar İtrətün ey tacidar Nazlı səkinə çox edir ağızar Dil fəkar, etdi məni dağıdar Cami tutub əldə gəzir, su deyir
etdi o qonca digəri qan məni, çəkdi o qonca digəri qan məni, dağdı rəsim ya Hüseyn, dağdı rəsim ya Hüseyn, siz bunu deyin. Heydərə verirəm qasam, dağdı rəsim ya Hüseyn, heydərə verirəm qasam. Mərhəmətun et məkan, dağdı rəsim ya Hüseyn, yoxdur sipahın budan, dağdı rəsim ya Hüseyn, payidə verməz ələm, qoy məni bu şimri sitəm pərvərün, qoy məni bu şimri sitəm pərvərün, yavarın ləşgərün, bağham edim səhvlərün, bağham edim səhvlərün, teşnə görün mən necə bu müstərün, ləblərün, əsqərün, kakili müşkəmbərün, kakili müşkəmbərün, izni buyur qanın alam əkbərün, İzni buyur qanın alam əkbərin, yavarın, taharın, şadəliyəm madərin, zahir edin mərəkəyi xeybəri, fikr eləsünlər şəhi mərdan məni, fikr eləsünlər şəhi mərdan məni, məhr vəfa ya Hüseyn, bunu deyin, məhr vəfa ya Hüseyn, məhr vəfa ya Hüseyn, qoy məni cövlan edim, məhr vəfa ya Hüseyn, ərsədə tufan edim, məhr vəfa ya Hüseyn, ərsədə tufan edim, məhr vəfa ya Hüseyn, bir qanam imqan edim, məhr vəfa ya Hüseyn, cansa sənə qurban edim, məhri vəfa ya Hüseyn, izni ver Abbas eləsin kavrızar, izni ver Abbas eləsin kavrızar, aşikar şiiri var, tün şəhi dül-dül səvar, qovmi sitəm kavrı qılam tavrım var, qovmi sitəm kavrı qılam tavrım var, kavrızar, tira yedim ruzigar, saxlama Abbas-ı çəkər intizar, saxlama Abbas-ı çəkər intizar, biqərar, ixtiyar, babi şəhi zülfiqar, poşti pənahim səni pərverdigar, göndər ağam eylərəm ehman məni, şiiri cəyan ya Hüseyn, şiiri cəyan ya Hüseyn, ey gülü bağı rəsul, şiiri cəyan ya Hüseyn, qeyrətim etməz qabul, şiiri cəyan ya Hüseyn, qılsın əyalım bətul, şiiri cəyan ya Hüseyn, təşnə cigər dil məğul, şiiri cəyan ya Hüseyn, qasimin ey fuləri bağı hüda, qasimin ey fuləri bağı hüda, müctəbə, müqtədə, əndin onu ikən huda, oldu zifa vidləsi matəm sərə, hürbəxə, əz cəfə, binəvə, hürbələ, geysin ənavsi qərə, eyləyəcəkdir bu sitəm avcəşi, əşrə kimi sinəsi suzan məni, məhr vəfa ya Hüseyn, məhr vəfa ya Hüseyn, zikri dilim ya Hüseyn, məhr vəfa